Bugün Heydər Əliyev Fondu ilə BMT-nin Uşaq Fondu UNICEF arasında növbəti anlaşma memorandumu imzalanıb. Memorandum 2025-ci ilin sonuna dək Azərbaycanda uşaqların erkən uşaqlıq dövründə inkişafı, inklusiv təhsil, yeniyetmə və gənclərin inkişafı sayəsində müxtəlif layihələrin həyata keçirilməsini nəzərdə tutur. UNICEF-in Azərbaycandakı nümayəndəsi Alex Hikins ilə görüşündə Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbər fondun təhsil, səhiyyə, sosial və mədəniyyət, eyni zamanda xüsusi qayğıya ihtiyacı olan uşaqların cəmiyyətə inteqrasiya istiqamətindəki layihələr barədə məlumat verib. Bildirilib ki, inklüziv cəmiyyətin qurulmasına töhfə verən Heydər Əliyev Fondunun dəstəyi ilə əlilliyi olan uşaqlardan ibarət rəqs qrupunun xarici ölkələrdə konsert proqramı ilə çıxışları təşkil ediləcək. Görüşdə Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın uşaqların sosial, səhiyyə və digər sahələr üzrə hüquqlarının qorunması, o cümlədən xüsusi qayğıya ehtiyacı olan və valideyn himayəsindən məhrum uşaqlara qayğı istiqamətindəki fəaliyyətinin əhəmiyyəti qeyd edilib. UNICEF-in Azərbaycandakı nümayəndəsi Alex Hikins Heydər Əliyev Fondu ilə həyata keçirilməkdə olan erkən uşaqlıq dövründə inkişaf layihəsi, eləcə də ətraf mühit və iqlim dəyişikliyi, yaşıl enerji mənbələri, bərpa olunan enerji sahələrindəki tədbirlər üzrə əməkdaşlığı qeyd edilib. Alex Hikins uşaq hüquqlarının qorunması üzrə uşaq dost mərkəzlərinin, eyni zamanda işğaldan azad olunmuş ərazilərdə minalardan təmizləmə işlərinin müzakirəsi prosesinə də məhz uşaqların cəlb edilməsinin səmərəli olacağını qeyd edib. Görüşdə gələcəkdə inklüziv təhsil, əlillərin dəstəklənməsi və reabilitasiyası sahələrində fondla birgə həyata keçiriləcək layihələr də müzakirə edilib. Xatırladaq ki, BMT-nin Uşaq Fondu ilə Heydər Əliyev Fondu arasında ilk anlaşma memorandumu 2019-cu ildə imzalanıb.